Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sosial şəbəkələrdə vəzifəli şəxs olduğu iddia edilən daha bir nəfərin pornoqrafik videosu yayılıb. Paylaşımlarda iddia edilir ki, bu şəxs Yeni Azərbaycan Partiyası Salyan Rayon Təşkilatının sədr müavinidir. Məsələ ilə bağlı açıqlama verən YAP Mərkəzi Aparatının İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elməddin Quliyev bildirib ki, partiyanın Salyan rayon təşkilatının Vüsal Həsənli adlı nəinki sədr müavinə, rayon təşkilatı aparatının heç bu adlı əməkdaşı belə olmayıb.